Azərbaycanın Vietnamdakı səfirliyində Şuşa ili ilə bağlı tədbir keçirilib. Vietnamın nüfuzlu media qurumlarının rəhbərlərinin, səfirliyimizlə sıx əməkdaşlıq edən jurnalistlərin qatıldığı tədbirin iştirakçıları Ermənistanın 30 illik işğal dövründə Azərbaycanın tarixi, dini və mədəni abidələrini dağıtmasını, mülki infrastrukturu məhv etməsini əks etdirən fotosərgi ilə tanış olublar. Elə tədbirin məqsədi də Şuşa şəhərinin xalqımızın tarixi və mədəniyyətindəki rolu, habelə Azərbaycanın mədəni, dini və tarixi abidələrinin Ermənistan tərəfindən dağıdılması barədə məlumatların yerli media vasitəsilə Vietnam ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Səfir Anar İmanov Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasəti və onun ağır nəticələri, o cümlədən Azərbaycanın tarixi, dini və mədəni abidələrinə dəymiş ziyan, dağıdılmış şəhər və kəndlərimiz, erməni barbarlığı haqqında ətraflı məlumat verib. Bildirib ki, beynəlxalq ictimaiyyətin Ermənistanın beynəlxalq hüququn prinsip və normalarını pozmasına, çoxsaylı cinayətlərinə göz yummasi işğalın 10 illiklərlə davam etməsinə səbəb olub. Səfir Azərbaycanın şanlı qələbəsi ilə nəticələnən vətən müharibəsindən sonrakı dövrdə regionda gedən proseslər barədə danışıb. İşğaldan azad edilmiş ərazilərin, o cümlədən Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın bərpasına yönəlmiş tədbirlər barədə məlumat verib. Bildirilib ki, işğal nəticəsində yurtlarından didərgin düşmüş sakinlərin evlərinə qayıtması üçün hazırda şəhər və kəndlərin bərpası, həmçinin ərazilərin minalardan təmizlənməsi prosesi gedir. İctimailara mövzuya dair video çəkilər nümayiş olunub. Vietnamın media təmsilçiləri tədbirdən sonra Azərbaycan Şuşa haqqında silsilə məqalələr dərc edəcəyini bildirir.